Devam edirik yoldaşlar. Deməli, mövzunun növbəti hissəsində biz nədən danışdıq? Fikir verin bura. Deməli, siz bildiniz ki, biz belə bir qayda dedik. Əlbəttə ki, yer kürə olduğu üçün biz burada mən indi bunu çalışacağım, diqqətinizə çatdırım. Fikir verin bura. Yer kürə olduğu üçün bu kürədə elə şimaldakıları deyəcəm, cənubdakılar onsuz da eynidir. Yəni bu paralelləri biz qeyd edirik. 10 dərəcəlik paralel. Təbii ki, biz burada deyəcəyik 20 dərəcəlik paralel. Biz burada qeyd eləyəcəyik, təbii ki, 30 dərəcəlik paralel. Həmçinin 40 dərəcəlik paralel. Onun ardınca, məsələn, 50 dərəcəlik paralel. 60 dərəcəlik paralel. 70 dərəcəlik paralel. 80 dərəcəlik paralel və sonuncu 90 dərəcəlik paralel. Yoldaşlar, bu paralellərin hər birinin bir dərəcəlik qövsünün uzunluğu var. Məsələn, ekvatorda bir dərəcəlik qövsün uzunluğuna biz deyirik yoldaşlar 111 tam onda 3 kilometr. 111 onda 3. İkinci, 10 dərəcəlik paraleldə biz bir dərəcəlik qövsün uzunluğuna deyəcəyik. Əlbəttə ki, 109 tam onda 109 tam onda 6 kilometr. Fikir verirsinizsə, get-gedə bu rəqəm azalacaq. Səbəbi nədir? Yer kürə formasında olduğu üçün. Sonra 20 dərəcəlik paraleldə bu rəqəm bərabər olur. 1 dərəcəlik paralel 104 tam 104 tam onda 6 kilometr. 30 dərəcəlik paraleldə bu rəqəm bərabər olur. Əlbəttə ki, 1 dərəcəlik qövsün uzunluğu 96 tam onda 5 kilometr. 40 dərəcəlik paraleldə 1 dərəcəlik qövsün uzunluğu bərabər olur. 85 tam onda 4 kilometr. Həmçinin biz qeyd eləyə bilərik. 50 dərəcəlik paraleldə bu bərabər olur 71 tam 1 dərəcəlik qövs. 71 tam onda 7 kilometr. Sonra 60 dərəcəlik paraleldə 1 dərəcəlik qövs bərabər olur. Məsələn, biz buna deyəcəyik yoldaşlar 55 tam onda 8 kilometr. Gəlin nəzər yetirək. 55 tam onda 8 kilometr. 70 dərəcəlik paraleldə 1 dərəcəlik qövs bərabər olur. 38 tam onda 2 kilometr. Və 80 dərəcəlik paraleldə 1 dərəcəlik qövs bərabər olur. Deməli 19 tam onda 4 kilometr. Deməli belə. 19 tam onda 4 və 90 dərəcəlik paraleldə 1 dərəcəlik qövs bərabər olur. Təbii ki 0 kilometr. İndi yoldaşlar. Paraleller tam çevrələr. Siz əgər istəsəniz, istənilən bir paraleli bir dərəcəlik qövsünü bilirsinizsə, onun ümumi uzunluğunu tapa bilərsiniz. Qeyri-adi heç nə yoxdur. Paralellər çevrə olduğu üçün, çevrə də 360 dərəcə olduğu üçün, məsələn, 50 dərəcəlik paralelin ümumi uzunluğunu tap desə, 50 dərəcəlik paraleldə bir dərəcəlik qövs nəyə bərabər oldu? 71 onda 7-yə. Siz nə edəcəksiniz? 360 dərəcəni vuracaqsınız, təbii ki, 71 tam onda 7 kilometrə. Və siz bunu vurandan sonra bu paralelin ümumi uzunluğunu tapmış olacaqsınız. Məsələn, görək nə edir yoldaşlar. Baxaq. Fikir verin. 360 vurulsun. 71 tam onda 7. Bərabər elədi 25.812 kilometrə. Bu belə. Veya məsələn, yadınıza gəlirsə, biz hansısa bir paralelin ümumi uzunluğunu biləcəksə, tutaq ki, baxın, nümunə deyirəm. 40 dərəcəlik paraleli bayağı əzbər dedim mən sizə. Ümumi uzunluğu nə qədər idi? 30.744. Əgər bizdə sualdan soruşsa ki, hər hansısa bir paralelin bir dərəcəlik qövsü nəyə bərabərdir? Tapma qaydası çox rahatdır. Paralel tam çevrə olduğu üçün 30.744-ü siz şərti olaraq bölürsünüz birbaşa 360 dərəcəyə. O zaman bir dərəcəlik qövsü rahat şəkildə tapmış olursunuz. 360-a bölən gün bir dərəcəlik qövsü nəyə bərabər olur? 85 tam onda 4 kilometrə. Buyurun nəzər yetirin və baxın. Fikir versəz, çox rahat qaydada biz bir dərəcəlik qövsün nəyə bərabər olduğunu gördük 40 şimalinin 85 onda 4-ə. Bunu belə bu şov formada yadda saxlayaq. Və yoldaşlar bu məsələlərin həllində, yəni paralel üzrə məsələlərdə mən sizə nəyə diqqətinizi çatdırmaq istəyirəm? Paralel üzrə məsələlərdə təbii ki paralellərin üzərində biz hərəkət edə bilərik. Greenwich-ə nəzərən şərqə və ya hara? Qərbə doğru. Bir daha bura diqqət edək. Mən bunu şərti olaraq Greenwich götürsəm, fikir verin, şimal və cənub qütbünü birləşdirən, təbii ki, belə deyim, meridian qəbul, sıfırıncı meridian. Şərti olaraq, baxın, yarıya böldüyüm üçün belə deyəcəm. Baxın, bu hissəni də şərti olaraq 180 qəbul eləsəm, 180, yəni şərq yarım kürəsi,
Bu tərəfi də həmin o 100 eşdadı ikinci dəfə yazılıb qeyd eləsəm, buranın da şərti olaraq nə deyə bilərəm? Əlbəttə ki, qərb yarım kürəsi. Şərq və qərb yarım kürəsi olduğu üçün mən indi burada paralellər üzərində əməliyyatımı yerinə yetirim. Yəni paralellər üzərində əməliyyat dediyim şey nədir? Yəni bizə paralel üzrə məsələlər verdisə, siz baxın bir dənə bu şəkli çəkmək kifayətdir. Bu şəkli bu formada çəkdiniz və Greenwich ortaya sıfır olaraq qoysanız, burada məsələn ətrafa, yəni kənara 180-180 qoysanız, siz bu məsələləri rahat şəkildə həll edə bilərsiniz. Məsələn, sizə sual verir. Tutaq ki, birinci növbədə nəyi tapaq? Birinci növbədə gəlin, məntəqələr veriləndə onlar arası məsafəni tapmağa baxaq. Sonra əlbəttə ki, məsafə veriləndə məntəqələrə. Ya da gəlin birinci belə deyək. Tutaq ki, belə bir cümlə deyirik. Ekvator üzərində. Aha, ekvator üzərində dediksə tez bizim ağlımıza gələcək 1 dərəcəlik qövsü nəyə bərabərdir? 111.14. Əzbər bilməliyik bir ekvatoru, bir də 40 şimal enliyini. Niyə? Çünki Bakı şəhəri burada yerləşir. Qalan əlbəttə ki, paralellərin 1 dərəcəlik qövsünü normalda məsələ əllərində test tapşırıqlarında bizlərə qeyd edirlər, bunu da yadda saxlayaq. Məsələn, bizə deyir ki, ekvator üzərində. Mən bunu tez yanına yazıb yadda saxlayıram ki, əgər ekvator söhbəti varsa, burada 1 dərəcəlik qövsü nə qədərdir dəqiqliklə? Dəqiqliklə 111.3-dür. Amma yuvarlaq məsələ əllərində dediyinə götürürük. Yuvarlaq götürürük 111 kilometr. İndi bizə deyir ki, məsələn, ekvator çevrəsi üzərində fərqi yoxdur. İstənilən iki dənə bir məntəqə götürək. Məsələn, bura deyək taş A məntəqəsi, bu da B məntəqəsi. A və B məntəqələrinin arasında 6660 kilometr fərq var. Biz bunu məsələn dərəcəyə necə çevirərik? Tez bilirik ki, ekvatorda 1 dərəcə 111-dir. Rahat qaydada 6660-ı böləcəyik təbii ki 111-ə. Bu elə neçə dərəcə yoldaşlar? Təbii ki 60 dərəcə. Çox rahat bir qayda. 60 dərəcə. Yox, məsələn, bizə desəydi ki, bu ekvator üzərində deyil. Onu da sizə qeyd edirəm. Məsələn, desəydi ki, 40 şimal enliyində. 40 şimal enliyi deyən kimi və ya fərqi yoxdur 40 cənub enliyi çünki simetrik. 40 şimal enliyi deyən kimi mənim ağlıma gələcək ki 1 dərəcəlik qövs nəyə bərabərdir 85.4 kilometrə. O zaman mən avtomatik olaraq 6660-ı neçəyə bölməliyəm? 85.4-ə. Bunu niyə görə burada qeyd elədim? Bizə hansı paralel üzərində hərəkət eləməyimiz çox əhəmiylidir. Çünki paralellərin 1 dərəcəlik qövsləri mən sizə göstərdiyim kimi nə sayılır? Müxtəlif sayılır. İndi gəlin nəzər yetirək. Başqa cür necə verə bilər? Məsələn, verə bilər tutaq ki, ekvator üzərində hər hansı iki nöqtə arası, məsələn, tutaq ki, C və D məntəqələri arası, tutaq ki, 50 dərəcə fərq var. Neçə dərəcə fərq var? 50 dərəcə. Digər o 50 dərəcə neçə kilometrə bərabərdir? Bunu tapmaq da yenə çox rahatdır. 1 dərəcə 111-dirsə, biz bu səfər 50 dərəcəni vuracaq neçəyə yoldaşlar? Təbii ki, 111-ə. Bu da bərabər olacaq. Gəlin baxaq. Nəyə? 5550 kilometrə. Bu da belə bir qayda, sadə bir qayda. İndi davam edək. Davamında məsələn, başqa hansı məsələ nümunəsi soruşa bilər paralel üzərində? Tutaq ki, baxın, belə bir məsələ nümunəsi bizə verir. Deyir ki, məsələn, yer bildiyimiz kimi yer kürə formasındadır. Kürə formasında əlbəttə ki, biz iki məntəqəyə iki fərqli istiqamətdə gedə bilərik. Tutaq ki, mən sizə iki dənə məntəqə verirəm. Bir məsələn 30 şərq uzunluğu verirəm. Bir də məsələn 30 qərb uzunluğu verirəm. Fikir verin. Greenwich-ə nəzərən 30 şərq uzunluğu, bir də verdim sizə 30 qərb uzunluğu. Və indi mən sizə nəyi qeyd eləmək istəyirəm? Deyirəm ki, bu məntəqələr yerləşir tutaq ki, ekvator xətti üzərində. Ekvator üzəri dedimsə, avtomatik yenə ağlınıza gələcək 1 dərəcəlik qövs neçə kilometrə bərabərdir? Bərabərdir 111 tam onda 3 kilometr. Yuvarlaq olaraq biz bunu neçə götürürük? 111 götürürük. Mən deyirəm ki, ekvator üzərində bunlar arası ən qısa məsafəni tap. Fikir versəz, məntəqələrdən biri şərqdə, biri qərbdədir. Fərqli yarım kürələrdə olanda onları toplanır. Baxın, 30 burada, 30 burada. Cəm neçə elədi? 60 dərəcə. Vurduq biz o neçəyə? 111-ə. 111-ə vuranda məsafəni nə qədər tapdıq? 6660 kilometr. Və ya məsələn, hər ikisini eyni yarım kürədə versə. Bizə tutaq ki, sual verir ki, məsələn, 50 şərq uzunluğu ilə 30 şərq uzunluğu arasındakı məsafəni tapın. Yoldaşlar, məntəqələrin hər ikisi eyni yarım kürədə olduğu üçün 30 ilə 50 arası ən qısa məsafəni tapanda fikir verirsiniz. Arada 50 o da 30. Eyni yarım kürədə çıxırıq. 50 çıx 30 neçə dərəcə elədi? 20 dərəcə. Vurduq bunu məsələn 111-ə. Bu nəyə bərabər oldu? Təbii ki, bərabər oldu. 2220 kilometrə. Sonra, məsələn, bizə başqa cür belə verə bilərdi. Tutaq ki, 30 qərblə, məsələn, 80 dərəcə qərb uzunluğu arasında məsafəni tap. Ən qısa məsafə. Yenə bu da çox rahatdır. Hər ikisi qərbdədir deyə 30 ilə 80.
80'den 30'u çıxdıq. Neçə dərəcədir? 50 dərəcə. 50 dərəcəni birbaşa vuracağıq biz 111 kilometrə. Əlbəttə ki, məsafəni nə qədər tapacağıq? Tapacağıq əlbəttə ki, 5550 kilometr. Bu da belə bir qaydamız. Deməli, məntəqələr arası məsafə taplarkən, onlar hər ikisi eyni yarım kürədən isə çıxılır və bir dərəcəlik qövsə vurulur. Fərqli yarım kürələrdə isə toplanır və paralelin bir dərəcəlik qövsünə vurulurdu. Bu da bizim qaydamız. Yoldaşlar, növbəti belə bir, yəni paralel üzrə hesablama əməliyyatında biz nə edə bilərik? Növbəti paralel üzrə hesablama əməliyyatımız zamanı biz bir şeyə diqqət edək. Buranı qeyd götürmək istəyirsinizsə, zəhmət olmasa, buradan belə deyim, screenshot götürün bunu. Götürəndən sonra mənə deyin götürürüz, başqa bir nümunə izah edeyim. Çəkdiniz yoxdur. Götürdüm, mənim. Aha. İndi, digər bir nümunə deyək. Tutaq ki, bizə paralel üzrə hərəkət desə, paralel üzrə hərəkət desə nə edəcək? Paralel üzrə hərəkətdə mənim çəkdiyim bu şəkildə 0 və 180-ları mən qoysam bura. Diqqətlə baxın. Paralel üzrə hərəkətim zamanı biz şərqə vara gedə bilərik, qərbə doğru gedə bilərik. Paralel üzrə hərəkətim zamanı paralelim dəyişməz. Paralelim olduğu kimi qalar. Amma nə dəyişər? Əlbəttə ki, meridianlar dəyişər. Və biz burada nə görürük? Biz Greenwich-dən uzaqlaşdığımız zaman, yəni həm şərqə, həm də qərbə doğru getdiyimiz zaman təbii ki, şərqdən şərqə gediriksə, şərqdən şərqə gediriksə, dərəcələr artır. Eyni qaydada qərbdən qərbə gediriksə, təbii ki, yenə dərəcələr nə edir? Artır. Ona görə də yoldaşlar, biz şərqdən şərqə və ya qərbdən qərbə gedəndə dərəcələrin Greenwich-dən uzaqlaşaraq artdığını gördüyü üçün toplama işarəsi yerinə yetirəcək. Yəni üstə gəl. Əgər yox, biz şərqdəki hər hansısa bir məntəqədən, baxın bir dəqiqə bura, üzr istəyirəm, bunu silim, bunu sizə çaşdırmasın. Aha, biz əgər hər hansısa bir, deyək ki, qərbdəki məntəqədə isə, məsələn, qərbdə hər hansısa bir məntəqədə isə, qərbdən üzü, məsələn, şərqə doğru hərəkət edirsə, o zaman nə olacaq? Qərbdən şərqə doğru hərəkət zamanı biz Greenwich-ə yaxınlaşdığımız üçün çıxma əməliyyatı yerinə yetirməliyik. Həmçinin biz müvafiq olaraq şərqdə isə və üzü qərbə doğru hərəkət ediriksə, yenə çıxma əməliyyatı yerinə yetirməliyik. İndi burada belə bir qayda var. Dolaşan, biz əməliyyatı yerinə yetirərkən toplama zamanı ədəd əgər 180-dən böyük olsa nə olur? Ədəd 180-dən böyük alınarsa, 180-dən böyük olarsa, bu zaman bu o deməkdir ki, məntəqə şərqdə idisə keçir ara qərbə, qərbdə idisə keçir ara şərqə, şərqdə isə qərbə keçir, qərbdə çara keçir, müvafiq olaraq şərqə keçir. İndi buna aid nümunə verəcəm. Diqqətlə baxın. Yəni, mən tutaq ki, şərqdən şərqə hərəkət elədim və toplama zamanı ədədin 180-dən böyük olduğunu gördüm. Yer kürə olduğu üçün o keçir qərb tərəfə. Bəs o ədədin qərbdə hansı məntəqədə yerləşdiyini tapmaq üçün həmin o ədədi 360 dərəcədən çıxıram. Nümunə olaraq baxsaq, verdiyim bu nümunəyə aid nümunə olaraq baxsaq, fikir verin bura. Məsələn, belə bir sual. Deyirəm ki, 40 dərəcəlik şimal enliyi, 40 dərəcəlik şimal enliyi və tutaq ki, 160 dərəcəlik şərq uzunluğundan, 160 dərəcəlik şərq uzunluğundan, 90 dərəcə azimutla, 90 dərəcə azimut aranı bildirir yoldaşlar, şərqi bildirir. Deməli, şərqdən ara gedirəm şərqə, işarəm nədir toplama. 90 dərəcəlik azimutla 4270 kilometr hərəkət edən səyyahın çatdığı məntəqənin koordinatını tap. Əvvəla mən 40 şimal enliyində 1 dərəcəlik qövsü özüm üçün aydın bilirdim. Bayaq izah elədim. Nəyə bərabərdir? 1 dərəcəlik qövs bərabərdir. 85 tam, onda 4 nəyə yoldaşlar? Kilometr. 1 dərəcəlik qövs 85, onda 4 kilometr olduğu üçün biz məsafəni, yəni 4270-i 85 tam, onda 4-ə bölsək, neçə dərəcə yol qət elədiyimizi taparıq. Böldük təbii ki 85 tam, onda 4-ə. Bu məsafəmiz elə də 50 dərəcə. Bəli. 50 dərəcə biz məsafə qət edirik. Diqqətlə baxın. Qət elədiyimiz 50 dərəcədir. 160 dərəcə şərq uzunluğundan şərqə getmişdik. Deməli, toplama əməliyyatı yerinə yetirməliyik. 160 plus neçə? Əlbəttə ki, 50. Toplama zamanı bu ədəd eləyir bizim üçün 0, 10, 1, 11, 1 yadda 2, 210 dərəcə. Təbii ki, bizim 210 dərəcəmiz, 10 dərəcəmiz mövcud deyil. 180 dərəcəni kəsib, keçir yuxarı, təbii ki, şərqdən qərbə. Baxın, buradan qayıdırıq. Amma qərbdə hara düşürük tapmaqdan ötəri nə edəcəyik? 210 dərəcəni verdiyim şərtə görə 300 neçədən çıxacaq? 60-dan. 360 çıxılsın neçə? 210. Bu bərabər elədi əlbəttə ki. 150 dərəcə nə uzunluğu? Qərb uzunluğu. Bəli, 150 dərəcə qərb uzunluğu. Gəldiyi baxım düşdüyü bura. 150 qərb uzunluğu. Deməli fikir versəniz,
Tapdıq koordinatı. Paralelimiz dəyişmədi. Qaldıq harda? 40 şimal enliyik. Ümumi koordinatımızı yazsaq, çatdığımız məntəqənin koordinatı olacaq. 40 dərəcə şimal enliyi, 150 dərəcə nə uzunluğu? Təbii ki, qərb uzunluğu. İndi burada yoldaşlar, vacib bir məsələ. Siz bunu başqa cür necə eləyə bilərsiniz? Başqa cür təbii ki, böyük xəttkeş kimi biz buna diqqət eləsək, ümumi gedəcəyimiz yol nə qədərdir? 50 dərəcə. 160-dan 180-ə qədər burada neçəsini getdik? 20 dərəcəsini getdik. 50-nin 20 dərəcəsini getdiksə, neçə dərəcəsi qaldı yoldaşlar? 50-nin qaldığı 30 dərəcəsi, düzdür? 30 dərəcəsini də, baxın buradan. 180-dan üzü hara? Təbii ki, şərqə qayıdırıq. Baxın, 180-dan üzü şərqə qayıdanda 130, 180 çıx 30 neçə nədir? 150 nə uzunluğu? Qərb uzunluğu. Xəttkeş kimi də siz bunu görə bilərdiniz. Eyni Mən üzr proses, istəyirəm, heç bəli, soruşsam olar. Mənim olar. orada 210-dan 360-ı çıxsaq düzgün olmaz. Mənfi 150 alınar ki, mənfi də əks yarım kürə deməkdir də. Eyni formada, eyni formada. Yəni orada problem Hə. deyil. Bəli, eyni formada da alınır. Sıxıntı yoxdur. İndi, Bəli. yoldaşlar, yəni bunu əsas odur ki, mənasını başa düşək ki, nə oldu? İndi baxın, mən bayaq bir qayda dedim. Paralel üzrə hesablamada siz şərqə qərbə doğru gedirsinizsə, o paralel heç vaxt dəyişməyəcək. Koordinatın enliyi olduğu kimi qalacaq. 40 şimal enliyi gördünüz, olduğu kimi qaldı. Çünki paralel üzrə ya şərqə ya da hara getdiniz? Qərbə doğru getdiniz. Mən buna tipik nümunə kimi, bu toplama əməliyyatında tipik nümunə kimi bir dənə, yəni qərbdən qərbə gedənə aid də bir nümunə verim. Məsələn, diqqətdən baxaq. Tutaq ki, belə bir sual verirəm. Ekvator xətti üzərində, ekvatorda siz avtomatik olaraq bildiniz ki, bir dərəcəlik qövs nəyə bərabərdir? Yuvarlaq götürək də 111 kilometrə bərabərdir. Aydın oldu? İndi fikir verin. Mən deyirəm ki, 100 deyək ki, 50 qərb uzunluğundan, 150 qərb uzunluğundan siz 270 azimutla, 270 azimut hara tərəf deməkdir? Qərbə tərəf deməkdir. Doğrudur mu? 270 azimutla getmişsiniz 8880 kilometr. Fikir verin bura. Getdiyiniz bu məsafəni 111-ə böldünüz, neçə kilometrə, neçə dərəcə elədi? 80 dərəcə. 80 dərəcə yol getmişsiniz və qərbdən qərbə getmişsiniz. Greenwich-dən yəni uzaqlaşmışsınız. Toplamalısınız əvvəlcə qaydaya görə. 150 üstə gəl 80. 150 230. üzərinə 80 gələndə bu neçə elədi yoldaşlar? Fikir verin. 200 230. neçə? 230. 230 yenə 180-dən böyük oldu. Deməli biz qərbdən hara keçmişik? Qərbdən şərqə keçmişik. O zaman nə olacaq? Diqqətlə baxın. Qərbdən şərqə doğru keçdiyimiz üçün biz burada 360-dan nəyi çıxacaq? Əlbəttə ki 230-u çıxacaq. Çıxanda nə qalır 130. yoldaşlar? Görürsünüz. Bəli, əlbəttə ki 130 dərəcə. Amma 130 nə uzunluq olmalıdır? 130 dərəcə şərq uzunluğu olmalıdır. 130 şərq uzunluğu. İndi fikir verin. Bunu başqa cür də biz görə bilərik. Baxın, 50-dən 180, 150-dən 180-ə qədər 30-u buradan getdi. Qaldı 80 dərəcənin 50 dərəcəsi. 180-dan da təzədən 50 qayıtdıq. Çünki 180-dan 50 qayıdanda 180 çıx 50 neçə idi? 130 dərəcə şərq uzunluğu. Koordinat dəyişir. Ekvator qalır. Sıfırıncı enlik, amma uzunluq dəyişir. 130 nə uzunluğu? 130 dərəcə şərq uzunluğu. Yadda qaldı. Bu belə bir qeyd. Gəlin indi, gəlin indi. Bunları başa düşdüksə, mən bu hissəni silim sizə, baxın, buranı silim sizə fərqli bir test nümunəsi qeyd edeyim. Yəni, baxın diqqətlə. Məsələn, siz hesablama zamanı əgər ədəd 180-dan böyük alınmasa nə baş verəcək? Diqqətlə baxın bura. Ədəd əgər 180-dan böyük olmasa, dəyişən heç bir şey olmayacaq. Fikir verin. Yoldaşlar. Bir dənə burada meridian dəyişəcək. Baxın bir saniyə buranı sileyim. Aha. Deməli, nəzər yetirək. Baxaq. Məsələn, bizə sual verir. 40 şimal enliyi 50 şərq uzunluğu olan Bakı şəhərindən. Hardan? Bakı şəhərindən. Bax, bunu qoyduq bura. 50 şərq uzunluğu. Meridianımızı çəkdik. Və 40 şimal enliyi deyən kimi, biz 40 şimal enliyi üçün, bax bunu buradan şərti olaraq yazsaq 40 şimal enliyi. Biz burada avtomatik nəyi müəyyən elədik? Bir dərəcəlik qövsümüzün uzunluğu neçə kilometrə bərabərdir? 85 85 da, milimetre. bəli, onda 4 kilometrə bərabərdir. İndi nə edəcəyik yoldaşlar? Fikir verin, Bakı şəhərindən deyir ki, Bakı şəhərindən. Diqqətlə baxın. 90 dərəcə azimutla. 90 azimut deyən kimi ağlımıza hara gəlir? Şərq. 90 azimutla deyir ki, səyyah gedib məsələn 4270 kilometr məsafə. Bölək 4270 kilometri bir 85 onda 4-ə böləndə 4270 böl 85 onda 4. Baxaq.
85,4 kilometre biz bunu böldüğümüz zaman ne alırız? Fikir verir size. Alırız 50 derece. 50 derece tapandan sonra biz şarkıdan şarkıya geçmişiz. Toplam ameliyatını yerine getireceğiz. 50 üstü gen 50. Neyse elədi? 50 üstü gen 50 elədi 100. Ve fikir verirse bu 100 eşdadı falan keçmedi. Keçmediği için biz onu elə 100 derece ne yazacak? Şark uzunluğu. Yani geldi çatdıq 100 şark uzunluğuna. Ve 100 derece şark uzunluğunu biz qeyd elədik. Ve ümumi koordinatımızı yazanda paralelimiz değişmir. Yazırız. Ümumi çattığımız koordinat olur. 40 şimal enliği, bəli. 40 şimal enliği 100 derecede ne uzunluğu? Şark uzunluğu. Bu proses eyni ile qərbdə de bu formadadır. Sadece paralel üzrə hesablamada en esas mesele, bakın, paralel üzrə hesablamada esas mesele budur. Esas mesele bir derecelik neyin uzunluğudur? Qövsün. Yani fikir verin. Söhbət hansı paralelden gelir? Ekvatordan mı gelir? 40. paralelden mi gelir? Veya mesela 30. 20. veya 50. Ona dikkat etmek lazımdır. Aydın oldu. Fikrimi Ona göre izah paraleller ezber öğrenilmelidir, derece kıymeti. edebildim. Bəli. Evveller verirdiler testlerde, indi vermirler. Bəli, MİQ İndi imtahanları çok için vermiyor. bəli, lazımdır. İndi baxaq. Yolaşar. Biz burada deyirik nə? Fikir verək nəyə? Burada qərbdən şərqə veya şərqdən qərbə doğru hərəkət. Buna bir dənə nəzər yetirək. Biz deyək çıxma əməliyyatı. İndi görək niyə görə çıxma əməliyyatı yerinə yetirirdik. Buranı mən silə bilərəm də aşağını yəqin ki. Bak, bu hissəni silirəm. Evet. Buranı silək və o paralel üzrə hesablamamızda son qeydimizi diqqətimizə çatdıraq. Yoldaşlar, bir də bura baxın. Vəziyyət nə yerdədir, onu deyirəm. Bu belə, bu yəqin ki sizin üçün aydın oldu. İndi baxaq. Biz hərəkət yolumuz, əgər şərqdən qərbə və qərbdən şərqə isə biz çıxma əməliyyatı yerinə yetirəndən sonra ədəd mənfi olarsa həmin o mənfi olarsa həmin o mənfi ədəd birbaşa əks yarım kürədə yazılır. Hansı yarım kürədə? Əks yarım kürədə. Əks yarım kürədə yazılır. Gəlin mənasını başa düşək. Məsələn, yenə nümunə verək. Tutaq ki, sizin üçün bir dənə test tapşırığı yazıram. Baxın diqqətlə. Deyirəm ki, Bakı şəhərindən. Baxın diqqətlə. 180-i qoydum bura yerinə. Bura biz yazdıq 40 şimal enliyi. Bakı şəhəri bilirsiniz 40 şimal enliyi neçə şərq uzunluğundadır? 50 dərəcə nə uzunluğundadır? Şərq uzunluğundadır. Düzdür. Baxın burada 50 şərq uzunluğunu yazdım yanına. İndi baxaq. Sual belədir. Yolaşar. Deməli, Bakı şəhərindən 270 dərəcə azimutla. Neçə azimut dedim? 270 dərəcə azimut. Yəni hara tərəf gedirəm? Qərbə tərəf gedirəm. Azim. Qərbə tərəf gedirəm və getdiyim yolu belə yazıram. 5124 kilometr. Biz paralel üzrə, yəni qərbə doğru hərəkət elədiyimiz üçün diqqət edirik bir dərəcəlik paralel qövsünə. Yəni 40 şimal enliyindəki bir dərəcəlik qövs nəyə bərabər oldu? Bir dərəcəlik qövs bərabər oldu 85 tam onda 4 nəyə? Kilometre. Mənim bir Biz şeye cevabı. bəli 5124-ü neyin 60 yazırıq? 60 Bəli. derece alır. Demeli 5124'ü böldük 85 onda 4'e 60 elədi. Bəli. 50'den 0'a doğru gittiğimiz için rəqəmlər azalır. Ona Bəli. göre 50 çıx 60 eləyir 10 derece qərb uzunluğu. Bəli. Yəni mənfi Mənfi 10 10. eləyir. Bəli, mənfi 10. Bəli. Burada yazdığım kimi mənfi olarsa əks yarım kürədə qeyd olunur. Yəni 10 nə olur? 10 dərəcə Qərb iki uzunluğu. qərb uzunluğu olur. Koordinatımı ümumi yazası olsam, paralel gördüğünüz Evet. gibi değişmedi. Oldu. 40 40 şimal derece enliği. şimalini, Bəli. 10 10 derece derece ne qərb uzunluğu? 10 uzunluğu. derece qərb uzunluğu. Ümid edirəm bu da yadda kaldı. Yani burada problem yoxdur. Bu belə. Bu bizim paraleller üzrə hesablama əməliyyatlarımızdır. Bunu qeyd götürmək istəyirsinizsə götürün. Keçək meridianlar üzrə hesablamaya. Mənim bu vacib o paralellərdən başqa, məsələn, deyirik ki 10 dərəcə, 20 dərəcə, Bəli. o birisiləri də elə bil 2 tam onda 5 dərəcəni tapmaq. Məsələn, mən 5 dərəcəni tapıram. 10 dərəcənin üstünə 0 dərəcənin dərəcə qiymətlərin gəlib, 2-yə bölürəm, onların dərəcəsini tapıram. Amma vacibdirmi 2 tam onda 5 dərəcəni də tapaq və yaxud 1 dərəcəni də verən? 2,5 dedim. Mən tam başa düşmədim demək istədiyinizi. Məsələn, əgər soruşsa ki, tutaq ki, məsələn, Sıramaz 10 şimal məni. Bəli. Məsələn, belə fikirləşirsiniz də, 10 şimal enliyində Mənim, mən sizi 2,5 eşitmədim.
Ha, mənmə. Demek istediğinizi Mənim. düz başa düştüm. Məsələn, size sual düşdü ki, 10 şimal enliyinde 2,5 derecelik qövs neye beraber? Yani onu demek istiyorsunuz da. Düzdü mənmə? Məsələn, bizdə 10 şimal enliyinde 2,5 derecelik qövs soruşsa, burada qeyri-adi heç nə yoxdur. 10 şimal enliğin özünde 1 derecelik. Mənim özüm deyirəm, səs getdi, mən eşitmədim. Bəli. Məlmə. Yəni yəqin ki mən düz sizi başa düşün. Tutaq ki sizə deyir ki 10 şimal enliğinde 2,5 derecelik qövs neçə kilometre bərabərdir? Belə bir sual soruşursun. Yox, yox. Bəs Mən necə? onda elə bil ki, ekvatorun dərəcəsi 111 tam onda 3'tür. Bəli. 10 dərəcənin dərəcəsi 109 tam onda 6'dır. Bəli, bəli. Ama 5 dərəcəni soruşur məndən. Yox. Bunları soruşmur. Ha, onu Mən onda artık 10 dərəcə yok. Aha. Bu belə deyil de. Siz onu 10 dereceni yarıya bölerek tapmak ifadesi bu düzgün ifade değil. Bildiniz necə? 10 Yani dərəcəni yarıya bölmürəm. 10'un dərəcəsiylə bəli. 0'ın dərəcəsini toplayıb 2'ye bölürəm. O Aha, onda o 5 forma. dərəcənin dərəcə qiymətini Bəli. taparam. O formada ola bilər. Amma yəni 5 dereceni onsuz da sizdən yəni heç bir halda soruşmayacaq. Niyə görə? Lap soruşsa da. Özü birinci Bəli. növbədə. Məsələn, 5-ci 5 dərəcəlik paraleliyin, məsələn. 5 dərəcəlik Aha. paralelin. Paralelin Dərəcəsini verir. 1 dərəcəlik qövsünü verəcək. 1 dərəcəlik Bəli. qövsünü. 1 dərəcəlik Bəli. qövsünü versə, siz onu 360 dərəcəyə vurub ümumi uzunluğunu veya Bəli. ümumi uzunluğunu vermiş olsa gözəl insan. Siz onu 360 dərəcəyə bölərək, 360 dərəcəyə Bəli. Bir bölərək dərəcənin 1 qiymətini dərəcəlik tapacağım. qövsünü tapacaqsınız. Bəli. Bəli. Aydındır, Aydındır bu aydındır. forma. Çok sağ ol. Çok Siz de sağ ol. sağ olun. Devam edirik. Deməli, qeyd edirik meridianlar üzrə hesablama. Mən əvvəlcə şəkil çəkirəm sizə, başa düşəsiniz deyə. Ondan sonra meridianlar üzrə mən sizə qeydlərimi göstərəcəm. Diqqətlə baxın bura. Deməli, meridian özü yarım çevrəydi, doğrudur mu? Meridian yarım çevrəydisə, ortaya mən bir dənə Greenwich qoyuram. Təbii ki, Greenwich'in əksini hamımız əzbər bilirik. Neçədir? 180. Buradan da bir məntiq ortaya çıxır. Yəni yarım çevrənin əks meridianı özünü neçəyə tamamlamalıdır? 180-ə tamamlamalıdır. Məsələn, baxın bunu başa düşək. Bu bizim 50 şərq uzunluğumuz, Bakı şəhərinin olduğu meridian olsun. 50 şərq uzunluğunun yoldaşlar, qərbdə əksi neçə qərb uzunluğudur? Tərifə baxın. Bir-birini neçəyə tamamlayır? 100 aşağıda. Yəni 50 şərq 130 uzunluğu, derece. bəli, 130 130. qərb uzunluğudur. Bunu da belə Bəli. yadda saxlayaq. Yəni 50 dərəcə şərq uzunluğunun əksi 130 dərəcə qərb uzunluğudur. Yaxşı, Mənim bunu burada. demək olar 50'den çıkarıq 180'i mənfi 130. Bəli, eyni formada niyə olmur ki? Yəni əsas belədir ki, tamamlayıcı meridianlar, yəni meridian çevrəsində iştirak edən meridianların dərəcə qiymətlərinin cəmi 180 dərəcəyə bərabərdir. Qurtardı getdi. Yəni sıfırın əksi 180-dır. Sıfır və 180-ın cəmi 180 elədirsə, 50 ilə nəyin cəmi 180 eləyəcək? 50 üstə gəl 130. Yəni 50 şərqin əksi neçədir? 130 dərəcə qərb uzunluğu. O zaman biz avtomatik buradan nəyə baxa bilirik? 90 şərqin əksi nədir? 90 dərəcə qərb uzunluğu. Aydın oldu. Və ya məsələn 100 dərəcə şərqin əksi nədir? 80 dərəcə qərb uzunluğu. Mən indi bunu niyə belə bu formada qeyd elədim? Yoldaşlar, bəzən biz göstəricilərə diqqət eləyək. Əvvəlcə məsələn biz meridian üzrə hesablamada ən rahat baxın bu şəkildən istifadə eləyə bilərik. Baxın bu şəkildə. 90-90 birinci o qütbləri qoyuruq yerinə. Və təbii ki, ekvatoru qoyuruq yerinə. İndi baxaq. Biz əgər şimal yarım kürəsində şimaldan şimala doğru hərəkət elədiksə, yenə biz ekvatordan uzaqlaşdığı üçün nə toplama əməliyyatı yerinə yetirməliyik. Biz, siz görürsünüz ki, cənubdan cənuba doğru hərəkət elədiksə, cənubdan ara doğru, cənuba doğru. Yenə biz hansı əməliyyatı yerinə yetirməliyik? Toplama əməliyyatı yerinə yetirməliyik. Əgər tam tərsi olsa, biz əlbəttə ki, şimaldan üzü cənuba doğru qayıdırıqsa, şimaldan üzü cənuba doğru qayıdırıqsa biz hansı əməliyyatı yerinə yetirmək? Çıxma əməliyyatı. Və ya belə deyək də, cənubdan üzü şimala doğru gediriksə, cənubdan üzü şimala doğru. Yenə də ekvatora yaxınlaşdığımız üçün hansı əməliyyatı yerinə yetirilir? Çıxma əməliyyatı yerinə yetirilir. İndi yavaşlar, burada bir dənə mən sizə bir qanuna uyğunluqdan bəhs edeyim. Yəni, ən primitivlərinə aid nümunə verək, ondan sonra gedək. Tutaq ki, baxın, belə bir suallar deyək, ən primitivləri. Yəni meridianlar üzrə. Tutaq ki, hər hansısa bir meridian üzrə deyək. Məsələn, mənim çəkdiyim bu meridian olsun 50 şərq uzunluğu. Neçə şərq uzunluğu? 50 şərq.
Məsələn, 50 şərq uzunluğu və 40 şimal enliyində yerləşən Bakı şəhəri ilə, məsələn, 40 şimal enliyində yerləşən Bakı şəhəri ilə, tutaq ki, 20 şimal enliyində yerləşən X şəhəri arasında, 20 şimal enliyində yerləşən X şəhəri arasında, bir də məsələn, 30 cənub enliyində yerləşən Y şəhəri arasında məsafəni tapaq. 30 cənub enliyi. Yoldaşlar, meridianlar üzrə bir dərəcəlik göz hamısında eyni idi. Standart 111.1, yuvarlaq 111 götürdü. Burada 20 şimal enliyi ilə Bakının olduğu yer. Hər ikisi eyni yarım kürədir deyə biz onlar arasındakı fərqi tapanda 40-dan 20-ni çıxırıq. Eyni yarım kürədir. 40 çıxı 20 neçə dərəcə elədi? 20 dərəcə. Vurduq neçəyə? 111-ə. 1220. Bəli, bu çox rahat idi. Bu oldu 2220. O başa Amma da 5500. eyni idi. Amma əksi yarım kürə olanda, əksi yarım kürə olanda, baxın bura. Topluyorum. Bəli, 40 şimal 30 cənub topladıq. 40 ile 30'un cəmi neçə dərəcə elədi? 70 dərəcə. 5. Vurduk onu 111'e. Neye beraber oldu? Ha, Tabii ki 7700. 7.770 kilometre. Bu o 700. kadar da çetin değildi. Burada çünkü kayda çok rahat tətbiq olunur. Veya mesela size tutaq ki, bir canım yarım istənilen meridian üzerinde belə deyir. Deyir ki, A ve B məntəqələri arasında mesela, A ve B məntəqələri arasında tutaq ki, 8.880 kilometre fark var. Meridian üzerinde de yani. A ve B paralelleri arasında 8.880 kilometre fark var. Bu fark neçə dereceye beraberdi? Bunu tapmak çok rahattı. 8.880'i böləcəksiniz birbaşa neçəyə? 111'e. Bu beraber eləyəcək nəyə yoldaşıq? 80 Sen derim. dereceye. Bəli, burada qeyri-adi heç nə yoxdur. Bunun için bu sadə nümunələri qeyd götürmək istəyirsinizsə götürün. Keçək bu istisna dediyimiz yerlere. Kütüphaneleri geçende biraz Bəli, yox, anlamadım. çətin heç nə yoxdur. Mən indi izah eləyəcəm, Yok, görəcəksiniz nə qədər. asan. Bəli. Bir daha baxın, zəhmət olmasa. Bunu bir daha qeyd götürdünüzsə, keçək o nümunələrə baxaq. Geçer. Aha. Yoldaşlar, bir daha bura diqqət eləyək, fikir verək. Baxın, belə bir qayda deyirik. Yoldaşlar, biz məsələn, toplama zamanı, yəni şimaldan şimala getdik. Toplama zamanı ədəd. 90 dərəcədən böyük olarsa, neçə dərəcədən böyük olarsa, 90 dərəcədən böyük olarsa, 90 dərəcədən böyük olarsa, o zaman nə baş verəcək? Yadda saxlayırıq. O zaman həm enlik dəyişmiş olacaq, həm də uzunluq. Yəni bunu belə qeyd eləyək. 90 dərəcədən böyük olarsa, enliyi tapmaq üçün ədəd 180'den çıxılacak. Enliyi tapmak için ədəd 180 dereceden çıxılacak. Neçə dereceden? 180'den çıxılacak. Eğer yok yoldaşlar, bu çıxılıb enliyi tapdısa, uzunluğu nətər tapacak? Uzunluq. Əks meridianı ilə əvəzlənəcək. Hansı meridianla? Əks meridianla əvəzlənəcək. Əks meridianla əvəzlənəcək. Əvəzlənəcək. Gəlin baxaq. Məsələ verirəm mən sizə. Diqqətlə baxın. O məsələni birinci, bu çəkdiyim şəkil üzərində izah eləyəcəm. Bir dənə bura diqqətlə baxın. Məsələn belədir. Bakı şəhərini biz əzbər bilirik. Bakı şəhəri harada yerləşir? 40 şimal enliyi. Ötərizə də burada yadda saxlayaq. Neçə şərq uzunluğu? 50 dərəcə şərq nəyi? Uzunluğu. Fikir verin. Bakı şəhərindən 0 dərəcə azimutla. 0 azimutumuz harada yoldaşa? Şimaladır. Bəzi testlərdə hətta belə deyirlər. Qütbə qədər 0 azimutla. Qütbdən sonra deyirlər 180 azimutla. Bəzilərində demirlər birbaşa 0 azimutla deyirlər. Yaxşı, bunu yaddan çıxarım. Deyir ki, 0 dərəcə azimutla, məsələn, 7770 kilometr yol gedən səyyahın çatdığı məntəqənin koordinatını tapın. İndi biz çox rahat bir əməliyyat yerinə yetirəcəyik. Meridian üzrə hərəkət eləmişik. Bölürük neçəyə? 111-ə. Deməli Bu elə 70 70 dərəcə. dərəcə. 70 dərəcə biz şimaldan şimala gedirik. Deməli toplama əməliyyatı yerinə yetirəcəyik. Ekvatordan uzaqlaşdığımız. 40 üstə gəl 70. Neçə elədi yoldaş? Bu elədi təbii ki 110 dərəcə. Neçə dərəcə? 110.
110 derecemiz 190 dereceden büyüdü. Demeli biz keçdik artık 90 derecelik kutuptan hara? Eks yarım küreye. Yani necə? Biz enliği tapmaq için neyin yazı? 180 çıxılsın 110. Neçə dərəcə elədi? 70 dərəcə elədi mi? Tapdıq 70 dərəcəlik şimal enliyini. 70 şimal enliyini tapdıq. Gördüyünüz kimi. Və uzunluğumuz ki var idi, 50 şərq uzunluğu. Baxın, bu kvadratın içine aldım onu. Onu hansı meridianla əvəzləyəcəyik? Qutbu çəkdiyimiz yön əks meridianla əvəzləyəcəyik. 50 şərqin əksi neçə 90 qərb derece. uzunluğuydu? 130. 130 derece. Bəli, 130 Evet. qərb uzunluğu. Deməli, koordinatım nə tər oldu? Koordinatım oldu. 70 dərəcə şimal enliyi, 130 dərəcə nə uzunluğu? Qərb uzunluğu. İndi yoldaşlar, mən bunu sizə daha real və daha görsəl olaraq, baxın, buradan izah eləyəcəm. Fikir verin bura. Hamı bura diqqətlə baxsın. Biz dedik ki, Bakı şəhərinin koordinatı haradır? 40 şimal enliyi, 50 şərq uzunluğu. Yəni, baxın, bura Bakıdır, düzdür. Baxın, biz bu Bakıdan şimala doğru hərəkət edirik. Baxın, şimala doğru. Oxu gördünüz, ara gördüm, şimala. Qütbə qədər gedəcəyik. Getdiyimiz yol nə qədər idi? 7770. 7770-i 111-ə böldük. Neçə dərəcə elədi? 70 dərəcə. Mən 40-dan 90-a qədər, 40-dan 90-a qədər. Baxın, bu 40-cı enlikdən 90-a qədər. Həmin bu 70 dərəcənin neçəsini getdim? 50 dərəcəsini getdim. Düzdür? 50 dərəcəsini gedəndə çatdım qütbə. Sonra qütbdən davam eləyəndə avtomatik mən izara doğru qayıtmış oluram. Cənuba doğru qayıtmış oluram. 70-in 50-sini getdim qütbə qədər. Qaldı neçəsi? 20-si. 20, Bu 90'dan 20'ye 20-ni, çıkıyorsunuz. bu 20-ni qütbdən qayıdacağım. 20-ni qütbdən qayıdanda fikir verin. 90 çıx 20 neçə olacaq? Əlbəttə ki olacaq 70-ci nə enliyi? Şimal enliyi. Tapdım bunu. 70 şimal enliyi olsa da fikir verin. Mən bu qırmızı ilə çəkdiyim 50 şərq uzunluğundan keçmişəm qərbə. 50 şərq uzunluğunun əks meridianı neçə idi? Görürsünüz bak. 150 daha üzr istəyirəm. 130 nə uzunluğu? Qərb uzunluğu. Yəni çatdığım koordinat baxın buradır. Yadda qaldı. Başa düşə bildik bunu. Yəni koordinatı ümumi yazsaq 70 dərəcə olacaq. Nə enliyi? Şimal enliyi. 130 dərəcə nə uzunluğu? Qərb uzunluğu. İndi bir də təkrarlayaq. Şimaldan şimala doğru getdik. Toplama zamanı ədədi 90-dan böyük aldıq. Əks meridianı tapmaqdan ötəri, daha çox enliyi tapmaqdan ötəri. Ədəd 180-dan çıxıldı. Məsələn, 40 üstəgəl 70, 110. 180-dan 110 çıxdı, elədi 70 şimal enliyi. Tapdıq. Amma meridianımı, yəni uzunluğumu tapmaqdan ötəri. 50 şərq uzunluğunu nəyinə əvəzlədim? Əks meridianı ilə əvəzlədim. Əks meridianların da təmin etməyə tamamlanmalı idi. Təbii ki, 180-ə tamamlanmalı idi. Bu aydın ondan mı ya? Evet.